Gece saat 5'di, gəlmişik Heydər Əliyev adına aeroporta. Yer gəlmişkən ilk dəfədir beynəlxalq havalimanındayıq. Az qala yerlərimiz yan-bayan olmayacaqdı, xanım sağ olsun təşkil etdi. Yoxsa canıma qorxu düşmüşdü. Bir çoxunuz bilirsiniz axı, mənim hündürlüyə qarşı fobiyam var. Nəhayət bütün prosedurları keçib biletlərimizi filan aldıq. Sağ olsunlar aeroportda namaz qılmaq üçün yer təşkil ediblər. Çünki artıq sübhün vaxtı idi. Allah. Salam aleyküm millet. Hər vaxtınız xeyir dəyərli izləyicilər. Və nəhayət 100 min abunə özəl olaraq ölkə xaricinə çıxırıq. Məkkəyə, Ümrəyə, qrupla gedirik, Talpa. Həmişə xarici səfərlərimi ilk olaraq Məkkədən, Mədinədən başlamaq istəmişəm. Rəbbimə şükürlər olsun ki, nəsib etdi bunu bizlərə. Çox həyəcanlıyam. Kəbəni görməyi, Peyğəmbər s.ə.v. məscidini görməyi, oranın istisini də qarşılamağa çox həyəcanlıyıq. Batareykalarımı polnu götürmüşəm. Gedək görək necə yerlərdir. Aeroportdakı qiymətlər də adama get-get deyir. Sağ ol xanım, durmayın xanım. Qiymətlər baxanda bəs eləyirəm. Bir dənə təyyarə var da burada ki. Qrupumuzu, təyyarəmizi bir balaca qarışdırdıq, amma ümid edirdik ki, düz gedirik. New York-a zada gedərik. Özbəkistana duracaq. Ciddədir də inşallah. Demək, ilk öncə Ciddəyə gedib, oradan da avtobusa minərək Mədinəyə gedəcək. Yenə fobiyamdan üzbəüz qaldım. Naxçıvana haradasa 50 dəqiqə getmişdim. Bu oradasa 4 saatlik uçuş olacaq. Turbulensə düşməmişdi. Onda ümid edirəm bunda düşmərik. Təyyarə göyə qalxmadan bir adam artıq sönüb. Tələbələ xidməti 7 uçuş hazır olan. Şükür qalxdıq. Demək olar ki, təyyarədən artıq qorxmuram. Uçuşumuz əsnasında təyyarədə babat yevşmək də verdilər. Çox dadlı idi. Amma təbii ki, sosisləri halallığına şübhə etdiyimiz üçün yemədik. Pəncərədən yerə baxdığın zaman artıq Ərəbistana daxil olduğun bəlli olur. Mən nəhayət gəlib çatdıq. Düşürük aşağı. Budur Ciddə, Səudi Ərəbistanın ikinci ən böyük şəhəri. Ziyarət turizminə görə Ciddə quru, dəniz və hava daxil olmaqla nəqliyyat şəbəkəsi ilə təchiz edilmiş bir şəhərdir. Ciddə Məkkəyə gedən tranzit yolunun ən canlı nöqtəsi kimi seçilir. İndi gəl, tap 5-i bir. Təyyarədən düşüb verivəşimizi axtarıq. Şükür tapdıq. Aeroportdaca 200 dolları yerli pul vahid olan sara çevirdik. Haradasa 800 sara eləyir. Baba, çağırırlar. Sin nömrə var. Aleykum. Aleykum əssəlam. This is internet traffic packet o social media. 40 sara haradasa bizim pulla 18 manat. İçərisində 2 GB internet paketi olan SIM kart aldıq. Sadık gözdə. Avtobusumuza mindik. 3 saat yarıma gəldik təyyari ilə Ciddəyə. Buradan da Mədinəyə artısa deyilənə görə 6 saata gedəcək. Bir günümüz bir sözdən yollarda gedəcək də. Amma belə ekskluziv avtobusda yer ayırıblar belə. Gördüyünüz kimi. Sev sadiq sözlə. Düşdüyü həm yemək yeməyə, həm də namazın vaxtıdır. Yeri gəlmişkən qripəm deyə burnumda danışıram. Gərək bir ərəbiski yeməklərdən yək. Chicken and tartars. Aha, how much? 15 riyal. 15 riyala bizim pulla təxminən 7 manat. Toyuq qızartması ilə qərtöşkə sifariş verdik. 5 sadiq, 5. Ərəbiski yeməklərdən, bismillah. Törələri də gəlbədi. Bizim Kürdəmirdə yollardan necə yeməklər oldu onun kimi? Milyon dəfə Kürdəmirdəki yeməklər bunun yaxşıdır. Biz öyrəşmişik ya, çörək qoysunlar orada, qoldursun. Toyuq da var, yetim toyuqdur. Yazığın soqquru çıxıb. Yəni, nəsin, səhrada, çöllərdə nə tapıb yesin? Bunlar altına çörək qoyub, bizi alladıblar. Bu nedir? Kələm. Kələmin nə olacaq? Yemək, göy qarnı alsan şəbi sənə. Azərbaycan yeməklərini bir restoranda versən, buradakılar dəli olar. Ətin tamı pis deyil. Görəyim, onun dadı necədir? Sinizdirdi nə yeməyi? Qeyr-adi iş nə yoxdur, yəni adi. 40 qəpili vitası yoxdur. Elhamdülillah, normal getdi.
Geldim Sadık. Allahu Ekber. Odu. İki deki avtobuslarımızı karıştırmıştı bir şey. Damat bizi gözleyirmiş, bizi. Avtobusu saklamışız. Nece benim Antarktida yazada cedesiydik. Bismillah. Yol üstü bile meymunlara da rast geldik. Seferin şırınlığın yok kardeş. Artık yavaş yavaş güneş batır. Bu da demekti ki Medine'ye akşam gidip çatacak. Karşımızda Medine'nin postu da görsenir. Artık Medine'deyik. Kalpler küp küp atır. Mescid-i Nebevi, Peygamber Mescidini görmek için sabırsızlanırız. Bura Medine'de kalacağımız otelde. Tanış olun, Arif müəllim bizim qrupun rəhbəridir. Qalacağımız otağın açarı, daha doğrusu kartını verdilər, düşdük yola. Aleyküm selam. Axşam gəlib çatdıq, belə qəşək xudumanı iki dənə yerlərdir, balaca. Belə qəşək şirin bir otağımız var. Otağa yerleştikten sonra heyecanlı bir şekilde Peygamber Mescidine üst tuttuk. Ve Sadık, izah edilmez. Yuxu kimi gəlir, hə gəlir. Peygamber Mescidi karşımızda. Mescid-i Nebevi İslam tarixində inşa edilən ikinci məsciddir. Məkkədəki Mescid-i Haramdan sonra İslamda müqəddəs sayılan ikinci yer Mescid-i Nebevidir. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyurmuştur. İbadet için yalnız bu üç mescide sefer edilir. Mescid-i Haram, Mescid-i Nebevi ve Mescid-i Aksa. Uzunluğuna bak. Boyu da uzanır. İki mertebeli bu mescidde 600 binden çok insan ibadet edebilir. Allahu Ekber. Elhamdülillahi Rabbil Sübh namazını da Mescid-i Nebevi, Medine'nin rahmet dolu abu havasında kılmak tamamıyla başka bir lezzettir. Peygamberimiz sallallahu aleyhi ve aleyhi ve sellem buyurub ki, Mescidimde kılınan namaz, Mescid-i Haram hariç, diğer mescidlerde kılınan min rükat namazdan daha hayırlidir. Medine şehrine girdiğimiz andan tüklerim bizimiz olur da. Yani bu video hatırına veya da ne bileyim çekiş hatırına deyilen bir şey değil de. Bunu sadece bu anı yaşamak lazım ve yaşayanlar anlayır. Dehşet, dehşet yani izah edilmesi de. Mescid-i Nebevi'de ilk namazımızı kıldıktan sonra üst tuttuk. Yaxındakı mağazalara yerli, rahat əyinbaş almağa. Kələ kimi? Bu geyimə 60 sar verdik. Bizim pulla haradasa 27 manat. Çox köşəyə qaldı, maşallah. 100 salxımını oxşadım. Yox, bu mənlik deyil. Ən yaxşısı belə sadə. Marketdən biraz ayna oyun alıb, gəldik otağımıza. Yolun yorğunluğunu çıxarmağa. Oteldə səhər açıq bufet olur. Allah verəndən kim nə istəsə daşıyıb yeyir. Yığmısan ha. Aqsaqqal yandım keş. Qeyd edim ki, gündə bir dəfə pulsuz yemək verilir. Səhər. Əgər gün orta, axşam yemək istəyirsənsə, əlvi cibivə salmalısan. Yaraşırıq, ey maşallah. Çakma şeyx. Bugün cümə günüdür. Bir iki saat qabaqcadan gedirik ki, həm zikirlərimizi eləyək, həm namazımızı qılaq. Qardaş üstümə çıxmışdı. Heç də olmaz qardaş, yəni burada ölmək istəyirəm. Hələ iki saat var, üçün demək olar ki, gözümə dolu görsənir, millət axını eləyir. Güya tez çıxmışıq da biz. 3-4 saat qabaqcadan getmək lazım idi.
Məsciddə baçoklarda belə zəmzəm suyu olur. Kim istəsə yaxınlaşıb içə bilər. Zəmzəm suyu da deyirəm içmək nəsib oldu. Cüməni qılıb məsciddən çıxdıq. Bizə deyirlər ki, gün ortadan sonra isti olacaq. İsti, nə isti zaten. Əməli boşdur, yandırırmış burası. Məscidlər o qədər sərindir. Həmçinin buralarda da sərin su vurulur eləyir. Çox hiss eləmirsən. Amma gördüyü zontiklərin altından falan çıxdınsa, vəssalam. Bu çətirlər də səhər açılır, axşam isə bağlanır. Burada biraz dən aldım ki, quşları yemləyim. Yaxın durmurlar, heç, toxluqdan. Quşlara dən atırsan, qasıb gedirlər. Gəlmədilər, gəlməzlər də, toxdular. Bizim quşlara adı otuda ver, gəlirlər yemək hamısı. Şiblər, bu əməlli başda, dənəzada da gəlmirlər. Qeyd edeyim ki, ərəblərin yeməkləri bizim elə də ağız tamımıza uyğun deyil. Ədviyyatı həddindən çox zırıyırlar. Ancaq bu yer nə yer idisə, çox möhtəşəm meyvəli dondurmalar var. Deməli, əziz izləyicilər, bugün Mədinə şəhərində ikinci günümüzdür. Ümraz şirkətinin təşkil elədiyi tur avtobusu ilə inşallah Mədinə şəhərini səyahətə çıxırıq. Dəyərli izləyicilər, vallahi deyirəm. Bu şəhərdə o qədər rəhmət, o qədər bərəkət, o qədər xüsusi bir abuhava var ki, insanın ruhu sanki havalarda olur. Bunu yalnız bu şəhərə gələnlər bilər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, həqiqətən də, ilanın öz yuvasına sığındığı kimi iman da Mədinəyə sığınar. Çox güman bu və Peyğəmbərimizin Mədinəyə olan duası səbəbilə müsəlmanlar buranı sevir və Mədinə onları özünə çəkir. Rasulullah sallallahu aleyhi və səlləm əshabın ayaq qoyduğu yerlər möhtəşəm istərdi. Qarşımızda Quba məscidi. İslamda ilk tikilən məscid. Möminlərin əmri Ali, Ömər, Osman ayaqda idiyi yerlər, subhanallah. Mən əminəm ki, hər bir müsəlmanın gəlib görmək istədiyi yerlərdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Quba məscidinin fəziləti haqqında buyurmuşdur. Hər kim evində təmizlənib, sonra Quba məscidinə gələr və orada namaz qılarsa, bu ona ümrə ziyarətinin savabını qazandırar. Allahın olsun ki, turnanıq deyə buradan ayrılmağa məcburuq. Müəyyən yerlərə də getməliyik. Amma sözün əsl mənasında getmək istəmirik. Yəni, duadan zordan ayrıldıq da, həqiqətən məscidin içində o qədər gözəl bir abu havası var ki. Ümrə nöqtəza təşəkkürümüzü bildiririk ki, bizim buraları görməyimizə səbəb oldu. Sözə qalaq ərəmiyyə. Allah razı olsun. Dedik, yaxındakı marketdən ərabsk energetik içkilər, limonatlar, zatlar alıb içib bir fikrimizi deyək. Deməli, içib qutarmışıq. İçib qutarmışıq, bilmirdik də, çəkmir kamera. Bayaqdan öz-özümüzə danışırıq, sən demə kamera rek düyməsini basmamışıq. Hər nəyəsə, yaxşı, bir də daha iki saat danışmayacağım. İki də enerji saçdıq. Birinin adı Bison, digərinin adı Tiger Pro. İkisinin də tamı çox qəşəkdir. O, moruq tamı verir. Eynə. Bu da yenə. Bizim enerji içkilərindən fərqi odur ki, bunlar nəsə çox təbii oxşayır. Sən nə hiss edirsən ki? Meyvə suyu. Nəsə meyvə suyu içirsən, nəsə tamlı, qazlı belə meyvə suyu içirsən. Amma tamları çox qəşəkdir. Hiss olunur ki, çox ximika qatılmayıb da, yəni təbiiyyəyə çox yaxındır. Tərkibindən yəni artıq qatı yoxdur da sanki. Dadlandırıcısı tam fərqlidir. Qiyməti də ki, 1 manat da hardasa birinin qiyməti. 2 sara. Digər içdiyimiz limonatlar filan isə tanış tamlardır. Ona görə onlar haqqında danışmağa ehtiyac duymadıq. Amma desəz ki, Harun, bunların hamısından bir dənə arasında seç hansı desəz? Slavyanka qardaş, özümüzünki. Hər şey bir qıraq, amma sokları, limonatları həqiqətən çox dadlıdır. Qarşımızda Uhud dağıdır. İslamda ən mühüm, ən önəmli döyüşlərdən biri burada baş vermişdir. Bir çox sahabə və əhl-i beytdən Həmzə burada şəhid olmuşdur. Qasaqal, vəziyyət nədir? Sağ ol. Necə gedir? Yaxşıdır. Nəfəs ala bilirsiniz. Buralar biraz istiliyə azdır. O bir tərəflər yanırdı konkret. Qardaş deyir, sadələ 10 olmayıb da ona görə.
Hə, gün orta olmayıb, ona görə yanmırıq hələ, deyirəm. Mədinə İslam Universitetinin doktorantura tələbəsi. Eyni zamanda Məscid Nəbəvidə müəllim. Universitetin hədis fakültəsində müəllim olan Emin müəllim, Uhud döyüşü barəsində türklərimizi biz-biz edəcək gözəl bir xatırlatma etdi. Burada Uhudda ilk şəhid olan sahabə Abdullah ibn Haram radiyallahu anhdır. O Allahın dininin, kəlmələrinin, isminin ucu olması yolunda şəhid oldu. Və məhz bu ayə onun şərəfinə nazil oldu. Allah yolunda öldürülənləri əsla ölmüş sanma. Əksinə, onlar diridirlər. Özlərinin Rəbbi yanında onlara ruzi verilir. Şəhidləri sahabələr və Peyğəmbərimizin əmisi Həmzə radiyallahu anh uyuyur. Salamu aleykum, əhli diyari, minəl muslimin və müminin və innə, inşallah, ikum ləhibu, əsəlullah, lənə və ləkum, əl-afiyyə. Baxın, bu ərazilərdə isə Xəndək savaşı baş vermiş və möminlərin əmri Ali, yenilməz döyüşçü olan, adına şeirlər, dastanlar yazılmış Amr ibn Abdülvadı öldürmüşdür. Avtobusumuza minib, gəldik. Ümrəçilərin yol üstü dəydiyi məkana. Axşam girişi pulla eləyirlər, indi ümrəçilər üçündür. Amma axşam Mədinə əhli gəlir, ailəsindən böyle şıxlar zadlar olur, böyle şəlalə filan düzəldir. Burada o uşaqların oynaması üçün az qaldırırlar bunu. Təsəvvür edin, Mədinədə xurma ağacları var ki, sahabələrin dövründən qalıb. Təbii ki, cala usulu ilə. Həmçinin burada cürbəcür xurmalar, zatlar satılan bir yer də var. Bunun adı Suqayidir. Bunun adı məbrumdur. Türklərin ən sevdiyi xurma budur. Bunun adı məcuz olur. Bu çox dadlı xurmadır. Çox gözəl xurmadır. Məsələn, birdən götürün. Götürün, icazə verin. Hə, verirlər, verin. Hə, eşitdik ki, xurmaları pulsuz yeyib dadına baxmaq olarmış. Hə, bizi saxlamaq olar. Ləpəli xurma. Elə bir ucdan daşıysan, hə, yeyirik pulsuz. Girişmiş yeyir xurmaları. 200-dən çox növ var. Daqqalaq, daqqalaq. Xurmaları yeyib qurtardıq. Girəm, heç nə almadıq, amma yedik doyduq. Burdan üzümü xurma söz verdiyim adıma tut demək istəyirəm ki, alacaq, narahat olma. Məhkədə deyirlər ucuz olur. Almayacaq, hələ biz yeməyə gəlin. Burada iki nəfər azıb avtobusumuzu itirmişdik. Sadiq Hüce panikaya düşmüşdü. Şükür tapdıq. Panikaya düşmüşdü ki, bizi qoyub gediblər. İndi gedirəm Mədinə İslam Universiteti ilə tanış olmağa. Burdan başlayır və ucu bucağı yoxdur. Yeri gəlmişən deyim ki, bunun artıq tur səfərinə heç bir aidiyyəti yoxdur. Mən artıq Levi yollarla gedirəm. Biz daxil olduğumuz bu bina Dəvət və Dinin Əsasları Fakültəsidir. Bu şeyx isə bu fakültənin əqidə bölümünün dekanıdır. Qardaş biraz mənim fəaliyyətim haqqımda da danışıb yaxşı mənada məni utandırdı. Belə bir yarım süzülmüş kofilər olur. Darçınlı marçınlı idi deyəsən. Çox dadlıdır. Bura artıq sinifləridir. Tələbələr burada saatlarla oturub dərs keçirlər. Ən azı 5 saat. Ümumiyyətlə, universitetdə oxumaq üçün hər bir şərait var. Çox yüksək səviyyədə. Hər fakültədə də belə müsallələr, namaz qılmaq üçün yerlər var. Kaş bizim təhsil ocaqlarımızda da olsaydı. Hə, bura münaqişə otağıdır. Tələbə oturur burada, alimlər də otururlar qarşısında döşəyirlər ki, sən bunu niyə belə demisən, niyə elə demisən? Və sən də olursan pomidor kimi qıpqırmızı. Bu binalar universitetin yataqxanalarıdır. Burada isə ölkələr arası, tələbələr arasında futbol yarışları zax keçirilir. Bu boyda universitet mi olur, qardaş, elə bir ayrıca şəhərdir. Mədinə İslam Universiteti bu yaxında burada təhsil alan gənclərin milli mənsubiyyətinin sayına görə Guinness-in rekordlar kitabına düşdü. Burada 170 millətin nümayəndəsi hardasa 20 min tələbə təhsil alır. Baxın, qarşımızda tələbələr restoranda növbəyə durub. Gözləyərkən də baxırsan əllərində nəsə oxuyurlar. Emin qardaş deyir ki, məhz bu növbədə bəzi tələbələr 2 ilə Quranı tam əzbərləyib qutarırlar. Universitetin içində
Bura universitetin kitabxanasıdır. 3 mərtəbəli. 24 mindən çox kitab var. Kitabxana deyirəm, əsə qardaş. Kitabların hamısı bunun içindədir. PDF falan var. PDF olur. Tələbələr lazım gələndə kompüterdə olan kitablardan da faydalanırlar. Burada belə böyük-böyük ensiklopediyalar da var. Əlini kəsdi, vərəq. Vərəq qardaşın əlini kəsdi. Görsünüz, burada oxumaq çox təhlükəlidir. Üçüncü mərtəbədə isə belə kitablar var. Köhnə, tarixi, alimlərin orijinal əl yazmaları. Hocalar universitetdən sonra mənə apardılar qamış soku içməyə. Qamışını aparatı salıb, buradan uslu şəkilində çıxır. Sağ bir hədət mədik, mənə həmə apardım. Qamış soku, siftə. Bismillah. Qamışlıq tam yerim. Yaxşıdır, çox yaxşıdır. Mən yəni, gözləmirdim tamını belə açığı. Amma dəhşət şirindi də. Bir qırıq içdim, təzyiqim yerlə bir oldu. Bəqi qəbirsanlığı. Burada neçə-neçə şərəf sahibi insanlar. Sahabələr, əhl-i beyt üzvləri. Peyğəmbərin sallallahu aleyhi və əlihi və səlləm qızları uyuyor. Hər birinə Allahın salamı olsun. Və əsl müsəlman qəbirlərinin necə olmasına diqqət yetiririk. Bahalı mərmər, naves, imarətlərdən uzaq. Gəlmişəm Quran nəşriyyat kompleksinə. Və bu növbə bastırıq iPhone üçün deyil. Mədinə çapı Quran üçündür. İnsanların Allahın kitabına belə can atmaları mənə ləzzət elədi. Amma bu ləzzət eləmədi. Sağ olsun day bilmədən kameramı vurub saldı. Şükür, uzun növbədən sonra nəhayət içəri daxil olduq. Bunlar hamısı çap aparatlarıdır. Burada 2000-dən çox insan işləyir. Və Quran çap olmamışdan qabaq 600-dən çox Quran üzrə mütəxəssis alim Quranları, ayələri yoxlayırlar ki, heç bir səhv olmasın. Hər il burada çap olunan 10 milyon Quran Məkkəyə gələn zəvvarlara hədiyə edilir. Baxın, bu Quran göz əngəlli insanlar üçün barmaqları ilə toxunub, hiss edərək oxuya biləcəkləri Qurandır. Bu, Mangal dilində tərcüməsi Quran-ı Kerimin, Macar dilində, İtalyanca, bu Yunanca, bu Almanca. Burada indiyənə qədər 70-ə yaxın dilə Quran-ı Kerim mənaca tərcümə edilərək paylanılıb. Allah həmd olsun, mən də öz Mədinə çap Quranımı götürüb düşdüm yola. Biz gələndə belə deyildi, baxın, növbə artıq çölə qədər uzanıb. Elə bu Quran nəşriyyat kompleksinin yanında belə bir yer var. Burada Mədinə çap Quranı öz maliyyə dəyərinə cəmi 17 sara satırlar, yəni 7 manat. Şəhərdə isə 35-40 sardır, yəni 15-18 manat. Bugün bizim üçün çox önəmli bir gündür. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem qəbrinin yanından keçəcəyi və onu salamlayacaq. Bildiyimiz kimi peyğəmbərlər vəfat etdiyi yerlərdə dəfn olunurlar. Allah Rasulu da evində vəfat etdiyi üçün orada dəfn olunub. Və həmin məkana çatmaq üçün də belə uzun növbələr olur. Baba susuzlamışım. Arif qardaş, quruh rəhbəri olaraq su təşkil eləməlidirsən? İnşallah olasın. Şükür nəhayət keçdi önə, hələ gedib qabaqda oturmaq da var. Axır ki, su. Bir saat növbədən sonra suyun başqa ləzzəti olur. İndi də içəri keçmək üçün gəlib burada oturaraq öz növbəmizi gözləməliyik. Sadık başımı sığalla yatım da. Allahumma sələsən. Bıraxırlar hocaya, başlayırlar. Və nəhayət ki, bizim də zamanımız çatdı. Qəlblər güp-güp atır. Nəhayət ki, içəri daxil oluruq. Qeyd edim ki, Peyğəmbərimizin dəfn olunduğu ev əvvəl məscidin yanında idi. Sonra burada genişləndirilmə işləri aparıldı, nəticədə məscidin içində və qiblə istiqamətinə nəzərən sol tərəfdə qaldı. Baxın, burası Peyğəmbər sallallahu aleyhi və səlləmin minbəri olub və Peyğəmbərimiz buyurub ki, minbərimlə bu evim arası cənnət bağçalarından bir bağçadır. Assalamu aleyka ya Rasulullah. Assalamu aleyka ya Rasulullah. Assalamu aleyka ya Nəbi Allah. Subhanallah, burada ayaqlarımız əsdi. Məhz burada Peyğəmbər sallallahu aleyhi və səlləm, Əbu Bəkir və Ömər radiyallahu anh uyuyur.
Selam sana ey Nebi. Selam sana ey Nebi. Salat sana ey Nebi. Salat sana ey Nebi. Şahitlik ederiz ki sen Allah'ın elçisi. Şahitlik ederiz ki sen Allah'ın elçisi. Muhammedun Resulullah. Muhammedun Resulullah. Muhammedun Resulullah. Növbəti hissədə inşallah sizə Məkkə turumuzu təqdim edəcəm. Bu gözəl təşkilatçılıq üçün əlverişli qiymətlərə Ümrə Həc və Qüds ziyarətləri təşkil edən Ümrə Az Tur şirkətinə minnətdarlığımızı bildiririk.